Salam uşaqlar, Namazov səhifə 154-dən üç bıçaqlar mövzusuna aid olan çalışmalara baxaq. Şəkildəki üç bıçaqları bucaqlarına görə adlandırın. Üç bıçaqların bucaqlarını ölçün. Adlandırmaq üçün necə adlandırırım? A, C, B üç bıçağı və buna necə deyirəm uşaqlar? Düz bıçaqlı üç bıçaq. İkinci M, N, P üç bıçağı deyə bilərəm buna. Buna da iti bıçaqlı üç bıçaq. D, Y, F üç bıçağı. Bu neysə kör bıçaqlı üç bıçaq deyirəm. Çünki buradakı Y bıçağı kör bıçaq. İkinci suala baxaq. Sual işarəsinə uyğun bıçaq neçə dərəcədir? Deməli, bizə üç bıçaq verilib. Bir tərəfi 42 dərəcə, bir tərəfi 72 dərəcə, bir tərəfini də bilmirəm, düzdür. Biz bilirik ki, uşaqlar, üç bıçaqların daxili bıçaqlarının cəmi neçə dərəcədir? 180 dərəcə. Onu da mən bu üçünün cəmini, yəni x plus 42 plus 70 neçə dərəcəyə bərabər edəcək? 180 dərəcə. 72 ilə 42-ni toplasam 114. X-i tapmaq üçün 184-dən 114-ü nə edirəm? Çıxaram. 6 cavab eləyər. 66. Keçək ikinciyə. Mənə verib düz bucaqlı üç bucaq uşaqlar. 36 dərəcə. Bura bilirik ki, düz bucaqsa neçə dərəcə? 90 dərəcə. Fikir verin, burada yazmayıblar. Amma bucaq işarətini qoyublar. Deməli, biz bilməliyik ki, düz bucaqdır və 90 dərəcə. Necə taparam mən? Yenə, üç bucağın daxili bucaqların cəmi neçədir? 180. 90-ın üzərinə gəlirəm 36. Eləyər 126. 180-dən də çıxıram 126-sı. 4. Cavabımız eləyər 54. Eyni ilə uşaqlar, üçüncü tapışırığı da həll eləsək. Baxıram, 70-70 neçə eləyər? 140. 180-dən də 140-ın çıxsam neçə dərəcə eləyər? 40 dərəcə. Üçüncü çalışmaya baxaq. Bir bucağı 32 dərəcə, ikinci bucağı 69 dərəcə olan üç bucağın üçüncü bucağını tap. Üç bucağı çəkirik. Bir bucağı 32 dərəcə, bir bucağı 69 dərəcə. Mənə deyir üçüncü bucağı tap. Yenə deyirəm uşaqlar. Üç bucağın daxili bucaqlarının cəmi neçədir? 180. 69-un üstünə gəlirəm 32. Eləyər 101 dərəcə. 180 dərəcədən də 101 dərəcəsini çıxsam eləyər 79 dərəcə. Deməli, üçüncü bucağımız neçə dərəcədir? 79 dərəcə. Sonra dördüncü misalda eyni ilə üçüncü misal kimidir. Bir tərəfi 53, bir tərəfi 52 olsa, B bucağı necə taparam? 53 ilə 52-ni toplayıb 180-dən çıxarım. İkinci, bir bucağı 76-da, bir bucağı 23-dür. Üçüncü bucağı tapmaq üçün 76 ilə 23-ü toplayıb 180-dən çıxarım. Keçək 5-ci misal uşaqlar, bu biraz fərqlidir. Təlik qurmaqla həll eləyək. Üç bucaq istəyirsə, üç bucağımı çəkirəm. Üç bucaq bucaqlarından biri, o birindən 35 dərəcə böyükdür. Bu mənim bucaqlarım. Mənə deyir ki, biri, o birindən 35 dərəcə böyükdür. Onda birini x qoysam, o biri 35 dərəcədə böyükdür. Yəni, necə qoyuram uşaqlar? X plus 30. 5. Bir daha deyirəm, mənə deyir biri, o birindən 35 dərəcə böyükdür. Ona görə birinə x qoydum, o birinə x plus 35. Üçüncü bucağı 45. Burada neçə dərəcədir? 45 dərəcə. Birinci və ikinci bucağı tapın. Bu olsun birinci bucaq, bu olsun ikinci, bu da olsun üçüncü bucağımız. İndi gəlin tənliyimizi quraq. Neçə x-im var? 1, 2. 2 x plus 35 plus 45 bərabərdir həmişə kimi neçə dərəcəyə? 180 dərəcə. 35 ilə 45-i toplasam 80. 2x bərabərdir. 180-dən 80-dən çıxsam 100. X-i də tapanda 100-ü neçəyə böləcəyim? 2-yə eləyəcək 50. X-i tapdım 50 uşaqlar. Gətirib yerinə qoysam 50, 50. Onda bir bucağım olacaq 50 dərəcə, digəri 50-nin üstünə 35 yəsən neçə eləyər? 85 dərəcə. 6-cı suala baxaq. ABC üç bucağında yenə ABC üç bucağımızı çəkək. A, B, D, C. Deyir ki, A bucağı
B bucağından 3 dəfə. C bucağı isə B bucağından 20 dərəcə böyükdür. Gəlin baxaq. Mənə deyir ki, uşaqlar, A bucağı B bucağından 3 dəfə böyükdür. B bucağını bilmədiyim üçün x qoyuram. A bucağı bundan 3 dəfə böyükdürsə neçə x qoyacağım? 3x. Sonra deyir, C bucağı B bucağından 20 dərəcə böyükdür. B-yə x qoymuşam da onda. C-yə nə yazarım uşaqlar? X plus 20. Çünki 20 dərəcə böyükdür. A bucağı 3 dəfə böyükdür deyə 3x yazdım. C bucağını isə deyir, 20 dərəcə böyükdür. Yazıram x plus 20. İndi keçək tənliyimizi qurmağa. X-lərimizi sayaq. 1, 2, 2. Burada da 3x var. Düzdür. 3, 2, 4, 2, 5, 2. Üstə gəl. 20. Bərabər neçəyə? 180. 5, 2 bərabərdir. 180-dən 20-sini çıxsam. 160. X də bərabər edir. 30. 2 dərəcə. İndi gətirib X-lərimi həmişə qoyuram. Birinci B bucağım neçə dərəcədir? 32. A bucağını tapmaq istəyirəm. 32-ni neçəyə vuracağım uşaqlar? 3-ə eləyəcək. 96 dərəcə. Gəlin C bucağını da tapaq. 32 ilə 20-yi toplasam neçə dərəcə eləyəcək C bucağı? 52 dərəcə. Bunu uşaqlar istəsəz, belə tamisə modelini necə yazırdıq, hələ də eləyə bilərsiniz. 1, 2, 3 belə də yaza bilərsiniz. A bucağı, B bucağı, C bucağı. A bucağına 3, 2, B bucağına 2, C bucağına x plus 20, cəminə 180. Yəni bu tipdə tənlik kimi tam hissəni qurduğumuz kimi qrup yaza bilərik. İstəsəz də belə üç bucağın daxilində çəkib yazmaq olur. Kimə necə rahat da elə həll eləyə bilər. Keçək 7-ci. Düz bucaqlı üç bucağın iti bucaqlarından biri o birindən 20 dərəcə böyükdür. Bu mənim düz bucaqlı üç bucaq. Uşaqlar bir də nəyə fikir verməliyik biz? Bizdən necə üç bucaq istəyir? Düz bucaqlı mı istəyir? Bərabər yanlı mı istəyir? Bərabər tərəfli mi istəyir? Onlara mütləq fikir vermək lazım. Biz bilirik ki, bunun bir bucağı tez neçə dərəcədir? 90 dərəcə. Düz bucaqlı olduğu üçün tez yazdım. Deyir, iti bucaqlarının biri o birindən 20 dərəcə böyükdür. İti bucaqları budur, uşaqlar düzdür. Deyir, biri o birindən 20 böyükdür. Onda birinə x qoysam, o birinə nə yazaram? X plus 20 dərəcə. Baxıram, nə istəyir məndən? Üst bucağın, iti bucaqlarını tapın. Tapaq uşaqlar. Tənliyimizi quraq. Neçə x-imiz var? 1, 2, 2. Üstə gələk 20. Üstə gələk 90. Bərabər neçə uşaqlar? 180. 20 ilə 90 toplasam. 110. Onda 2 x bərabərdir. 110-dan 180-dən 110-un çıxsam uşaqlar. 70. X də bərabər. 72-yə bölsəm neçə eləyər? 30. 5 dərəcə. X-lərimi yerinə yazsam 35. Deməli, iti bucağımın biri olacaq 35. Digəri 35-in üstünə 20 gəlsəm neçə eləyəcək? 55 dərəcə. Sonra keçək 8-ci məsələyə. Yenə düz bucaqlı üç bucaq istəyir uşaqlar bizdən. Çəkək. Və tez bir bucağımıza neçə dərəcə yazırıq? 90 dərəcə. A, B, düz bucağımız. Düz bucaqlı üç bucağın iti bucaqlarından biri o birindən iki dəfə böyükdür, deyir uşaqlar. Yenə baxırıq. Biri o birindən iki dəfə böyükdür. Onda birinə x qoysam, o birinə neçə x qoyacam? 2x. Çünki iki dəfə böyükdür. Fikir versən uşaqlar, demir A, C-dən böyükdür, ya C, A-dan böyükdür. Biri o birindən deyirdi, istədiyinizə qoya bilərsiniz. Amma mənə desə ki, A bucağı C bucağından 2 dəfə böyükdür. Onda mütləq A bucağına 2x yazmaq lazımdır. Tənliyimizi qursaq. 1x burada, 2x burada. Neçə x eləyir? 3x plus 90 bərabərdir. 180. 3x bərabərdir. 180-dən 90-dan çıxsam. 90. X də bərabərdir. 93-ə bölsəm neçə eləyəcək? 30. Gətirib qoyuram x-lərimin yerinə. Deməli, A bucağım 30-dur. Bura 30 qoysam, içini də 30-a vursam, C bucağım neçə dərəcə olacaq? 60 dərəcə. Keçin uşaqlar, 9-cu sualdan. Məndən 9-cu sualda bərabər yanlı üç bucaq istəyir uşaqlar.
Mən də tez bərabər yanlı üç bucağımı çəkirəm. Və bilirəm ki, bərabər yanlı üç bucaqda oturacağına bitişik bucaq olan bu iki bucağımız bir-birinə nədir? Bərabər. Yəni bunu AB diye adlandırsaq, A bucağı ilə C bucağı həmişə bir-birinə nədir? Bərabərdir. Mənə deyir ki, təpə bucağı 64-dür. Buraya yazıram 64-dür. Mənə oturacağa bitişik bucaqlar istəyir, buralar istəyir. Bilmirəm ki, uşaqlar X qoyaram da bərabərdir axı bir-birinə. Neçə X-im var? 2 X plus 64. Bərabər neçəyə? 180. 2x bərabərdir. 180-dən 64-ün çıxsam eləyər 116. X də bərabər eləyər 58. Onda iki bucaqların neçə dərəcə olur uşaqlar? 58 dərəcə. Eyni ilə 28 dərəcəni də siz qoyub təpə bucağını həll eləyə bilərsiniz. 10-cu suala baxaq. Yenə bərabər yanlış bucaq istəyir. Yenə də deyirəm, fikir vermək lazımdır burada. Məndən necə üç bucaq istəyir? A, B, C. Yenə A bucağı, C bucağına nədir uşaqlar? Bərabərdir. Bu zaman deyir, oturacağa bitişik bucaq neçə dərəcədir? 57. Bura 57 dərəcədirsə, tez burada 57 dərəcə yazıram. Çünki bir-birinə bərabərdir. Məndən təpə bucağını istəyir. X-imi qoydum. Təlliyimi qururam. X plus 57 plus 57 bərabərdir. 180 dərəcə. 57 ilə 57-ni toplasam 114 eləyər. X də bərabərdir. 180-dən çıxsaq 114-ünü 6 eləyər. 66 dərəcə. Deməli, mənim təpə bucağım neçə dərəcədir uşaqlar? 66 dərəcə. Keçək. 11-ci suala baxaq uşaqlar. Bərabər yanlı üç bucaq. Yenə tez bərabər yanlı üç bucağımı çəkirəm. Oturacağına bitişik bucağı təpə bucağından 15 dərəcə böyükdür. Diqqət verək buna uşaqlar. Mənə deyir ki, oturacağına bitişik bucaq. Oturacağa bitişik bucaq buradır da, düzdür. Oturacağına bitişik bucaq təpə bucağından 15 dərəcə böyükdür. Onda təpə bucağına x qoysam. Oturacağa bitişik bucaq ondan nə qədər böyükdür? 15. Bura x plus 15 oldu. Axı, bura bərabərdir. Deməli, burada yazacağım x plus 15. Aydındır uşaqlar. Bir daha deyirəm. Bərabər yanlış bucaq verib. Mənə deyil. Oturacağa bitişik bucaq. Yəni A bucağı. Təpə bucağı. Yəni B bucağından. Deyir A bucağı. B bucağından 15 dərəcə böyükdür. Onun üçün B bucağına x qoyuram. A bucağına da x plus 15. C bucağına da tez x plus 15 qoyuram. Çünki bərabər yanlı. 3 bucaq. Təlliyimizi qursaq uşaqlar. 1, 2, 3, 2. Plus 15, 15, 30. Bərabərdir həmişə kimi neçəyə? 180 dərəcə. Onda 3x bərabərdir 180-dən 30-un çıxsam 150. X də bərabərdir 150-ni 3-ə bölsək neçə eləyər? 50. Gətirib x-lərimi 50 yazsam uşaqlar. Deməli, bir bucağım, iti bucağım 65-dir. Onda o birisi də mütləq neçədir? 65 dərəcə. Onda təpə bucağımda neçə dərəcədir? 50 dərəcədir. 12-ci və son çalışmamıza baxaq uşaqlar. Yenə bərabər yanlış bucaq istəyir. Deməli, A bucağı, B bucağı, C bucağı yazaq. A bucaqlar. Mənə deyir ki, təpə bucağı oturacağa bitişik bucaqdan 3 dəfə böyükdür. İndi təpə bucağı buradır da dizdir. Deyir, bu bundan 3 dəfə böyükdür. B bucağı, yəni A bucağının 3 dəfə böyükdür. Onda A-ya x qoysam, B-yə neçə x qoyacam? 3x. Bir daha deyirəm. Təpə oturacağa bitişikdən 3 dəfə böyükdür. Onun üçün bura x qoysam, bura neçə x qoyacam? 3x. Bura x-isə A bucağı, onda C bucağına da x qoyuram. Çünki bir-birinə bərabərdir. İndi gəlin tənliyimizi quraq. 3 ikiz, 4 ikiz, 5 ikiz. Bərabərdir 180 dərəcə. X bərabərdir 180 dərəcə. Neçəyə bölərəm uşaqlar? 5-ə. O deyilər 36 dərəcə. Bura deməli neçə dərəcə oldu? 36. Bura da oldu 36. Buranı tapmaq üçün 36-nı neçəyə vurmalıyam uşaqlar? 3-ə. Eləyər 108. Deməli, bura neçə dərəcə olacaq? 108 dərəcə. Hər hansı bir sualınız olsa uşaqlar misallarla bağlı şərh bölməsində qeyd eləyə bilərsiniz.